Ermənistan Silahlı Qüvvələrinin bölmələri yanvarın 27-si saat 20:58-dən 23:00-dək dövlət sərhədinin Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Tovuz rayonunun Köxənəbi yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə xəbər zamanına Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Ordumuzun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfindən müvafiq tədbirlər görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və hərbi texnika baxımından itki yoxdur. Əməliyyat şəraiti Azərbaycan ordusunun tam nəzarəti altındadır.